Kızıl Goncalar yeni sezonda neler olacak? Öncelikle Kızıl Goncalar dizisi bir an önce başlasın, çok özledik diyenler beğeni tuşuna basmayı unutmayın. Kızıl Goncalar dizisi yeni sezonu şimdiden beklemeye başladık. Daha şimdiden yeni bölüm için sabırsızlanıyorum diyenler yorumlar kısmında fikirlerinizi yazabilirsiniz. Cüneytin dedesinin Nurşit Efendi dizimize yeni sezonunda dahil olacak Cüneytin dedesinin yaşadığı ortaya çıkacak. Fahit'in sezonu bu şekilde gelecek. Nurşit Efendi Fahiti bitirecek ve postu tekrardan Cüneyt'e verecek. Yani anlayacağımız Mürşit Efendi'nin gelişi Cüneyt'e fazlasıyla sevindirecek. Cunet yeni sezonda çox fərqli bir rol olaraq qarşımızda olacaq. Yəni möhtiş, gözəl səhnələr yaşanacaq. Vahid əfendi isə dizimizdən ayrılacaq. Onun sonu çox qısa sürede gələcək. Naimsə yeni sezonda da daxil olacaq və daha da xırşlanacaq qızıl goncalar dizayn analiziimsə. Şimdilik bu qədərdir. Qısa sürede yenə dizayn analizləri ilə qarşınızda olacağam arkadaşlar. Kanalımın böyüməsi üçün də fikirlərinizi yorumlar qismına yazaraq və kanalıma abunə olmayı unutmayın arkadaşlar. Şimdilik hoşça kalın. Kendinize iyi bakın.